başı bəlalar çəkmiş Azərbaycan xalqı inşallah atında xoşbəxtliyə gəlib çatacaq. Mən bu günə inanıram, qurban olum bu günə. Mən həmin günə özümü də qurban demişəm. Aprelin 30-da əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası itkin düşmüş 73 nəfərin şəxsiyyətini basdırıldığı yerləri müəyyənləşdirib. Şəxsiyyəti müəyyənləşdirilmiş şəhidlərimizdən biri də Cəlal Rüstəmovdur. 1992-ci ildə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin birinci mavini olmuş Şikər Şikərovun rəhbərlik etdiyi batalyonda döyüşən Cəlal Rüstəmov Ağdərə döyüşünün fəal iştirakçılarından olub. Həmin ilin 14 sentyabr tarixində isə kəşfiyyat əməliyyatında olan zaman Cəlal Rüstəmov Ağdərə rayonu ərazisində itkin düşüb və o tarixdən etibarən taleyi naməlum idi. Allah mənə göstərməsə də, bütün vətənimin körpələrinə mənim balaca oğlum var Elçin. Allah hamının balalarının canını sağ eləsin. Mən evdən çıxanda 2 yaşı olacaq avqust ayında, mən 5 aydır cəfərdəyəm. Mən Elçinə baxdım, o qədər cəcəl uşaqdır ki, evdən çıxanda dedim ki, Elçin, uşaq mənə elə baxırdı ki, mən birinci dəfə döyüşə gedən. Dedim, mən gedirəm, bala sənin azadlığınsın. Əgər mən qayıtmasam, bil ki, sənin azadlığında bizim şəhidlərin, bizim evladların, millətin ən qeyrətli evladlarının payı var. Həmin o bizim payımızda yaşayacaq. Mən biləm ki, burada olanların çoxunun evladları var. Bizim aramızdan köçənlərin də evladları qalıb. Həmin evladlar sabah fəxirlə bu xalqın üzünə baxacaq. Çünki onların atasının qanı bu torpaqda, bu torpağın azadlığı uğrunda axıb. Bu torpağa qarışıb. Onların ruhu bizim başımızdadır. Bizim rəhmətə gedənlərimizin, bizim şəhid olanların balaları sabah vüqarla baxacaq bu vətənə. Mən xalqıma azadlığı arzu edirəm. O azadlığı ki, hələ qarşıda cəbhə yolumuz böyükdür. Bizim aramızdan yenə kimsə olmasa, onun xatirəsi əziz olacaq. Xalqımız bilsin ki, onun qeyrətli olanları onu xilas elədi. Həmin xalqda öz evlatlarıdır da, bu torpaq üçün, bu vətən üçün çalışan. Ancaq mən azadlığım.